Salam, hörmətli tamaşaçılar. Din və cəmiyyət verilişi efirdədir. Məşhur bir hədisdir, əməllər niyyətlərə bağlıdır. Yəni, hər hansı əməlin hansı formada icra edilməsindən asılı olmayaraq, onun əvəzini Allah Taala niyyətə uyğun olaraq verəcək. Niyyətləri bilən isə Allahdır. Yəni, hər bir əməlin səmimiyyət və ixlasla edilib-edilməməsini ayırt edən yeganə qüvvə də Allah Taaladır. Elə biz də bugün ixlas və səmimiyyət haqqında danışacağıq. Qonaqlarımızı sizə təqdim edirəm. Bugünkü qonaqlarımız əməkdar jurnalist Əlrıza Balayev və ilahiyyat üzrə fəlsəfə doktoru Aslan Həbibovdur. Mən sizi salamlayıram. Verilişimizə xoş gəlmişsiniz. Aslan müəllim, ixlas və səmimiyyət haqqında Qur'an-ı Kerimdə, Peyğəmbərimizin mübarək sünnəsində nələr buyurulub? İxlas və səmimiyyət bir müsəlmanın həyatında, bir müsəlmanın əməllərində, bir müsəlmanın dünya görüşündə hansı yeri tutur? Mövzuya keçmədən əvvəl bir iki cümlə demək istəyirəm. Məlum olduğu kimi, İslam kəlməsinin barış, sülh mənası ola bildiyi kimi, eyni zamanda təslimiyyət şəklində bir mənası da var. Bu təslimiyyətdə belə bir incəlik vardır. Normalda təslimiyyət iki şəkildə olar. Bir, məcburiyyətdən qaynaqlanaraq istəmədiyiniz halda təslim olmağınızdır və ya ikincisi isə inanaraq, bunu qəbul edərək təslim olmağınızdır. İslamın insandan tələb etdiyi əslində ikinci növ təslimiyyətdir. İnanaraq təslim olmağınız. Bir insan əgər sevərək, istəyərək təslim olursa, bunun arxasında ixlas da vardır deməkdir. İxlas kəlməsi lüğətdə bir ard niyyət olmadan, gizli planlar olmadan, pis bir düşüncə olmadan səmimi bir şəkildə davranmaq, işlərini, əməllərini buna görə yoluna qoymaq, samana qoymaq deməkdir. Amma şəri istilahda isə insanın inanc və davranışında, söz və feillərində heç bir şeyi nəzərdə tutma, Allahdan başqa heç bir varlığı, heç bir qüvvəni, heç bir şeyi nəzərdə tutmadan tamamilə sadəcə və sadəcə Allaha yönəlməsi şəklində tərif edilir. Əlbəttə ki, Qur'an-ı Kerimin ayələrinə və Hazreti Peyğəmbəri məsumların ümumiyyətlə hədislərinə baxdığımız zaman insandan ən çox tələb etdikləri şey səmimiyyətdir. Qur'an-ı Kerimdə Peyğəmbər davranışı olaraq səmimiyyətdən bəhs edər. Salih insanların davranışı olaraq səmimiyyətdən bəhs edər. Məsələn, Hazreti Musa ilə əlaqədar buyurur ki, Allah-u Teala, kitabdan Musanı da xatırla. O, çox səmimi, ixlaslı qullarımızdan idi. Bu ayə bir Peyğəmbərin o davranışlarındakı səmimiyyətini açıqca göstərən və Allah Taala tərəfindən də Quranda nümunə olaraq göstərilən bir ayədir ki, bu Peyğəmbər Allahın Rəsulu çox səmimi idi. Hazreti Peyğəmbərin bir hədisi var, çox diqqət çəkər. Hazreti Peyğəmbər buyurur ki, din səmimiyyətdir. Deyirlər, ya Rasulallah, kimə qarşıdır? Allaha, Peyğəmbərinə, kitabına, müminlərə qarşı səmimiyyətdir. Səmimiyyət burada dinu nəsihə, bəziləri bunu nəsihət olaraq tərcümə edir, amma səmimiyyətdir. Yəni, sizin içinizdə sahib olduğunuz, inandığınız bu dinlə əlaqədar olaraq içinizdə başqa heç bir şey yoxdur. Sadəcə və sadəcə Allaha və onun rəsuluna və qarşı və dinə qarşı çox səmimi olmağınız var. Səmimi olmadan edilən davranışlarda çox təhlükəli məqamlar vardır. Yəni, bəlkə birazdan suallarınızla bunu daha da zənginləşdirir, amma çünki Hazreti Peyğəmbərin hədislərində ixlassızlıq ki, riyadır bunun qarşılığı. Çünki ixlasda səmimiyyət vardır, riyada isə göstərmə vardır, qeyri-səmimlik vardır. Riyanı Hazreti Peyğəmbər şirk olaraq adlandırar. Normalda bizim bildiyimiz şirk nədir? Allahdan başqa ona şərik qərar vermək, ilahlar qəbul etmək, ona inanmaq. Amma davranışlarda da şirkin olduğunu hədislərdən biz bilirik. Bir insan bəzi davranışlar göstərir və burada şirk kimi görünər. Yəni, bəzi, məsələn, Hazreti Peyğəmbərin bir hədisi var, buyurur ki, mən özümdən sonra ümmətim haqqında iki şeydən qorxuram. Biri şirk, digəri isə gizli şəhvətdir. Buyururlar, ya Rasulallah, ümmətin səndən sonra şirkə mi bulaşacaq? Deyir, bəli, bulaşacaqlar, amma aya, günəşə, bütlərə sitayiş etməyəcəklər. Amma əməllərini riya ilə edəcəklər. Bu da onu göstərir ki, yaxşı, bəs buradakı şirk nə deməkdir? Hədislər bunu açıqca göstərir. Yəni, Allah Taala'dan qüdsi hədislər var. Bir qul məndən başqasını, yəni bir insan bir davranışında başqa bir şeyi nəzərdə tutubsa, bu bir növü Allaha şərik qərar verməkdir. Elədir. Yəni, əgər davranış səmimi olaraq Allaha deyilsə, Allah tərəfindən, yəni rızası, Allahın rızası, mükafatı Allahdan gözlənilmirsə, başqa məqamlar varsa, məsələn, birazdan bəlkə danışarıq, birilərinin xoşuna gəlsin, elədir, insanlar bəyənsin, o da belədir deyilsin və ya dünyəvi bir məqam əldə etmək kimi xüsusiyyətlərdə olsa, bu artıq
şirk kimi bir şeydir. Yani niye? Çünkü siz sırf Allah'ın rızasını değil, insanların ve başka varlıkların rızasını arzuluyorsunuz. Sizin sözünüzün kuvveti, yani klasik anlamda şirk Allah'tan başkasına ibadet etmeye, Allah'tan başkasını tanrı bilmektir. Ama bu anlamda ise, yani insan elə bir ki, büt olarak vəzifəni, pulu, məqamı, şöhrəti vesaireni özü üçün seçir ki, bu özü de yani şirkin, gizli şirkin bir növüdür. Əlrizə müəllim, mən verilişin əvvəlində belə bir hədisi xatırlatdım. Əməllər niyyətlərə bağlıdır. Bəli. Bizim danışdığımız mövzu ilə də mən hesab edirəm ki, çox əlaqəli olan bir hədisdir. Bax, bu hədisi siz necə izah edirsiniz? Həyatdan bəzi nümunələr gətirməklə, bunu bu hədisi bir növ, sosial bir anlama gətirməklə nələr deyə bilərdiniz? Buyurun. Ümumiyyətlə, İslamın ehkamları həmişə beşəri əhəmiyyət kəsb eləyən ehkamlardır. Ona görə də bizim indi müzakirə etdiyimiz mövzunu yalnız müsəlmanlara aid etmək olar. Təbii ki, Allahın kitabında, hədislərdə bunlar müsəlmanlara müraciət kimidir. Ancaq söylədiyi kimi, İslam həmişə öz ehkamları ilə böyük bəşəri əhəmiyyət daşıyır. Və bizim indi müzakirə etdiyimiz mövzu da çox bəşəri bir mövzudur. Bütün insanlara aid olan mövzudur. Və cəmiyyətə tətbiqi də bu məsələnin yenə çox geniş məna kəsb eləyir. Çox geniş məzmun kəsb eləyir. Təsəvvür edin ki, əgər Quranda, hədislərdə, müsəlmanlardan yaxud insanlardan tələb olunan ixlas bütün insanlarda olsaydı, sizin dediyiniz kimi öz əməlləri ilə, öz niyyətləri ilə, onda cəmiyyətlər tamam başqa şəkil almış olardı. Ancaq təbii ki, bütün bunlar həyatda öz əksini tam tapa bilmir. Cəmiyyətlər müxtəlifdir, insan toplumları müxtəlifdir, insanlar müxtəlifdir və ona görə də bütün bu qeyri-salih əməllər hamısı ortaya çıxır. Təbii ki, insanın necə niyyət sahibi olması da yenə onun mənəviyyatından asılıdır. Onun ailədə, cəmiyyətdə, məktəbdə gördüyü tərbiyədən asılıdır. Yəni, niyyət öz-özlüyündə insanda əmələ gəlmir. Bunlar cəmiyyətin yetirdiyi bir məhsuldur. Və insan öz niyyətinə görə də əməlini həyata keçirir. Təbii ki, əgər niyyətlər nə qədər çox yaxşı olsa, salih əməllər də o qədər çox olar. Və bundan həm ümumilikdə insanlar, ailə, cəmiyyət, dövlət hamısı fayda görər. Mən istərdim sujetimizi tamaşaçılarımıza təqdim edək. Biz ixlas və səmimiyyət haqqında İslam müqəddəslərinin kəlamlarından ibarət bir toplu hazırlamışıq. Həqiqətən müqəddəslərimizin kəlamlarında ixlas və səmimiyyət mövzusu öndə gedən mövzulardan biridir. Gəlin birlikdə həmin toplumunu izləyək. İslam müqəddəsləri buyurublar. İxlas imanın zirvəsidir. İbadətin ölçü və meyarıdır. Nicat ixlasdadır. İxlasın kamilliyi haramlardan uzaqlaşmaqdır. Bəndə Allah üçün etdiyi əməlin müqabilində təriflənib övülməsini istəməyincə ixlasın həqiqətinə yetişməz. Xalis əməl odur ki, onu etdiyinə görə Allahdan başqa heç kəsin səni tərifləməsini istəməyəsən. Xalis ibadət odur ki, insan öz Rəbbindən başqa bir kimsəyə ümid bəsləməsin və öz günahından başqa heç nədən qorxmasın. Elmin meyvəsi əməlin ixlasla görülməsindədir. Arzu xəyallarını azalt ki, əməllərin xalis olsun. İxlasın kökü xalqın əlində olanlardan gözünü çəkməkdir. Qəlbin ixlaslı olsa, aza qani olarsan. Əgər bəndə 40 gün Allaha ixlasla ibadət etsə, hikmət şeşmələri onun qəlbindən dilinə axar. Allah Taala buyurub, bəndəmin qəlbinə baxıb, mənə ixlasla və mənim razılığımı qazanmaq üçün ibadət etdiyini görəndə, onun işlərinin nizamını və tədbirini öz öhdəmə götürərəm. Niyyətini xalis edən kəs alçaqlıqdan uzaq olar. Əməli xalisləşdirmək, əməlin özünü yerinə yetirməkdən daha çətindir. Niyyəti fəsaddan və riyadan təmizləmək uzun müddətli cihaddan daha ağırdır. Bir iş görəndə onu yalnız Allah üçün gör. Çünki O, bəndələrin yalnız xalis əməllərini qəbul edir.
Xoş o kəsin halına ki, əməli və elmi, dostluğu və düşmənçiliyi, nitqi və sükutu, əməli və danışığı yalnız Allah üçündür. İxlas və səmiyyət haqqında danışarkən mütləq onun əksi də yada düşür. Riyakarlıq, ücüb və s. mənfi xüsusiyyətlər. Bax, bunlar haqqında bizim dini müqəddəslərimizin sözlərində, dini mətnlərimizdə nələr buyurulub? Niyə riyakarlıq İslamda bu qədər qorxulu sayılır? Artıq mən qeyd etdik ki, ixlas və səmimiyyət, yəni İslamda Quran-ı Kerimin və məsumların hədislərində bizə gəlib çatan ixlas və səmimiyyətin birbaşa Allahla insan arasında olan və arada heç bir vasitənin, heç bir şeyin olmadığı, heç bir mənfəət və çıxarın olmadığı bir şəkildə izah elədik bunu. Yəni, ixlas Allahla qul arasındadır və qul Allahdan başqa heç bir şey istəmir. Sadəcə Allahdan istəyir. İxlasın qarşılığı sizin də buyurduğunuz kimi riyadır. Riya bir insanın öz davranışında dünyəvi bəzi çıxarları, mənfəətləri nəzərə alaraq Allah üçün deyil, bu dünyadakı varlıqlar üçün əməl göstərməsi, davranış göstərməsidir. Quran-ı Kerim və hədislər riyanı son dərəcə rədd eləyir. Möminləri riyakar olmamağa çağırır. Çünki riyakarlıqda bayaq qeyd etdiyimiz kimi Allahdan başqa su üçün əməl vardır. Biz normalda inanan insanlar iki dünyadan bəhs edirik. Dünya, bu dünya, yaşadığımız dünya, bir də axirət dünyası. Yaşadığımız dünya məhdud və qısa dünyadır. Axirət dünyası əbədi dünya olaraq qəbul ediriksə, o zaman bizim buradakı əməllərimiz, ki hədislərdə buyurur ki, dünya axirətin tarlasıdır, bu əməllərimiz axirətə yönəlik əməllərdir. Yəni, buradakı meyvələrini biz axirətdə görəcəyik. Əgər siz Allah rızası üçün əməl etməmişsinizsə, Allah üçün bu davranışı göstərməmişsinizsə, Allahdan da mükafat almayacaqsınız. Ki hədislərdə, qudsi hədislə buyurur Allahın Rəsulü, deyir Allah Teala buyurur ki, yəni qiyamət günü əməllər mömin gətiriləcək, insanlar gətiriləcək əməlləri ilə Allah Teala deyəcək ki, bunu cəhənnəmə atın. Niyə? Çünki deyir, o əməlləri mənə görə etməyib. Yəni mənə şərik qərar verdiyi varlığa etmişdir. Yəni əcrini də ondan alsın. Allah Teala ondan da o şərik qərar verdiyi varlıqdan da bəridir, uzaqdır. O halda riya burada bir göstərmək məqsədi vardır insanı. Və hədislərdə buyurur ki, odunun, yəni ateşin odunu, taxtanı necə yox etdiyi kimi, yandırıb yox etdiyi kimi riya da əməlləri puç edər. Yəni siz bir təsəvvür edin, bir insandır, namaz qılır, amma ora zərrə qədər bir riya varsa, görsünlər mən necə namaz qılıram şəklində bir riya varsa, o əməl bitmişdir artıq. Onun Allah qatında heç bir dəyəri yoxdur. Çünki Allah Teala sadəcə və sadəcə səmimi olanları qəbul edər. İxlaslı olanları qəbul edər. İçində riya olanları əsla və əsla qəbul etməz. Çünki yenə bayaq da qeyd etmiş kimi, bu Allah üçün deyildir. Kimin üçün eləmişsinizsə, gedin onlardan alın əcrini buyurulacaq. Ona görə də riyanın şirkə bənzədilmiş olması, yəni bizim bildiyimiz mənada tam olaraq o mənada şirkə olmasa da, orada başqalarının araya girmiş olması, əməllərin puç edilməsi və bir növü nifaqa da bənzəmiş olmasını diqqətə alsaq, riya son dərəcə təhlükəli və insanı axirətdə cəhənnəmə apara biləcək, bu dünyada gördüyü heç bir əmələ qiymətin verilmədiyi və cəhənnəm əzabında əbədi saxlayacaq bir davranışdır. Riyakarlığın bir sosial bir mahiyyəti də var. Yəni, riyakarlıq hökm sürən cəmiyyətdə insanların bir-birinə etimadı və etibarı qalmaz. Riya əslində cəmiyyəti içəridən dağdan sökən bir bəla adresində. Yəni, insanlar bir-birinə inanmazlar, etibar etməzlər. Bir-birində riyakarlıq görəndə, bir-birində ixlassızlıq, səmiyyətsizlik görəndə artıq onların həyatı da ümidləri qalmaz, bir-birinə də ümidləri qalmaz və bütün cəmiyyətdə olan münasibətlər dağlar. Cəmiyyəti ayaq üstə saxlayan bütün o münasibətlər, bütün o qanunlar itərəsində. Mən istərdim riyakarlıq məsələsində siz də öz münasibətinizi bildirəsiniz. Çünki biz cəmiyyətdə bəzən bu hallarla çox-çox rastlaşırıq. İnsanlar bəzən savadlı olduqlarını göstərmək üçün riyakarlıq edirlər. Yalandan 2-3 cümlə oxuduqlarını insanlara özlərini savadlı göstərmək üçün bildirirlər. Bəzən mal dövlətlərinin bir hissəsini xəric deyirlər hamının gözü qarşısında və özlərini səxavətli kimi göstərirlər. Bəzən ürək ağrıdan bir səhnənin qarşısında güya özlərini çox riqqətə gəlmiş bir şəxs kimi göstərirlər. Amma əslində isə ürəkləri daşdan da möhkəmdir. Bax, belə hallarla biz çox-çox rastlaşırıq. Bax, bunlar haqqında gəlin danışaq. Buyurun. Təbii ki, siz elə geniş izah etdiniz məsələni. Ancaq təbii ki, bu da çox mühüm məsələdir. Və bu da siz bir cəhəti
qeyd etdiniz riyanın. Yəni, hər hansı bir əməli ixlas yolu ilə yox, özünü göstərmək, təqdim etmək yolu ilə həyata keçirmək. Ancaq bizdə riyakarlıq var. Riyakarlıq cəmiyyətdə çox geniş yayılıb. Yəni, bu riyakarlıq anlayışı artıq dini mahiyyətdən cəmiyyətdə daha çox məna ehtiva edir. Ona görə də bəzən belə hətta hallar yaranır ki, bizi ilə rastlaşanda, bir iş görmək istəyəndə ürəyindən keçirdirsən ki, görəsən məni aldatmırmı? Bu cəmiyyət üçün çox böyük bəladır. Sizin dediyiniz kimi insanların arasında etimad olmayanda, inam olmayanda hər hansı bir çoxlu müsbət əməllərdən danışmaq qeyri-mümkündür. Və bu riyakarlıq bugün bütün cəmiyyətlərdə o var. Yüzlərlə bədii əsər bütün cəmiyyətlərdə bunu göstərib və təbii ki, bizim cəmiyyətdə də var. İdarədə, müəssisədə, iş yerində bir riyakarlıqla bir başqasını pis vəziyyətdə qoymaq istəyir. Yəni, mən o dediyim kimi riyakarlığın daha geniş mənasında. Və bu cür əməllər də təbii ki, çoxdur cəmiyyətdə və bunların da aradan qaldırılması idealda ola bilər. Yəni, bunlar həmişə olacaq. Sadəcə bunların hansısa müəyyən tədbirlər vasitəsilə, mənəvi tədbirlər vasitəsilə azaldılmasından söhbət gedə bilər və cəmiyyətdə bu iş aparılmalıdır. Cəmiyyətdə bu iş aparılmalıdır. Həm alim öz sözü ilə, həm müəllim öz sözü ilə, həm din xadimi öz sözü ilə daha yaxşı əməllərə insanları təşviq etməlidirlər və riyakarlığın cəmiyyətdə azalmasına kömək göstərməlidir. Biz bəzən cəmiyyətdə belə hallarla rastlaşırıq. Bir insan xeyriyyə əməli edir. Həmin xeyriyyə əməlini işıqlandırmaq üçün çəkdiyi xərcin miqdarı o xeyriyyə əməlinə çəkdiyi xərcin miqdarından qat-qat çox olur. Təbii ki. Yəni o qədər kütləvi informasiya vasitələrini sərf edir, təbliğat vasitələrini sərf edir, özünü işıqlandırır, çəkdiyi o zəhmətin maddiyyatı işıqlandırır. Baxırsan görürsən ki, etdiyi əməl onun müqabilində çox cılız görünür əslində. Tamamilə doğrudur və Aslan müəllim bizdən yaxşı bilər məsələləri ki, İslam dinində ümumiyyətlə hər hansı bir xeyriyyəçilik bilinməməlidir, elan olunmamalıdır. Bir əlin verdiyindən o biri əlin xəbəri olmamalıdır. Bizə həmişə bunu tövsiyə ediblər. Ancaq bugün mənim dediyim, sizin dediyiniz bu cəhət geniş bir vüsət alıb. Ki, bu da bizim söhbət elədiyimiz məzmunla bağlıdır ki, insanın ixlası ilə bağlıdır. Yəni, sidq ürəkdən bir işi görmək barəsində düşünsün. Daha o işi təbliğ etmək barəsində düşünməsin. Ancaq bizim misal getirdiyimiz hallarda gördük ki, bəlkə də o iş ona görə görülür ki, o sonda təbliğ olmuş. Elədir, elədir. Bəzən bu hallarda görürük. Bizim sual-cavab rubrikamızın vaxtı gəlib çatdı. Biz bu həftədə tamaşaçılarımızı maraqlandıran suallardan birini din ekspertinə ünvanlayıb ondan cavab istəmişik. Gəlin birlikdə sual-cavab rubrikasının bugünkü buraxılışını izləyək. Allah Taala'nın göndərdiyi peyğəmbərlərlə bağlı həddindən artıq çox məlumatlar vardır. Və bu məlumatlar çox dəqiq və konkretdir. İlk peyğəmbər Adəm əleyhissalamdan başlayaraq İslamın son peyğəmbəri Həzrət Muhammed Mustafa sallallahu aleyhi və alihi və səlləmə qədər o daxil olmaqla minlərlə peyğəmbərin göndərildiyini, müxtəlif xalqlara və müxtəlif qövmlərə göndərildiyini biz bilirik. Və bu peyğəmbərlər hamısı Allahdan aldıqları vəhi və icazə ilə öz peyğəmbərliyini ortaya qoymuş, elan etmişlər. Peyğəmbərlik çalışmaqla, işləməklə, çoxlu ibadət eləməklə və ya xalq arasında hörmət qazanmaqla olan bir hadisə deyildir. Peyğəmbərlik Allahın seçməsi, seçimi ilə olur və bəndələri arasında, qulları arasında, insanlar arasında yalnız və yalnız Allahın o insanları seçməsi və vəzifələndirməsi ilə meydana gələn bir hadisədir. Yalnız və yalnız bu hadisədən sonra insanlar, yəni peyğəmbərlik vəzifəsi verilən insanlar özlərini Allahın peyğəmbəri olaraq elan etmişlər və bunun sübutu və dəlilləri də İslamda vardır. Biz kimin peyğəmbər olduğunu dəqiqliklə
öz mənbələrimizdən, öz qaynaqlarımızdan bilirik. Və bunun xaricində kim peyğəmbərlik iddiası ilə ortaya çıxmışsa, o yalanlanmışdır. Və o peyğəmbər olaraq qəbul edilməmişdir. Çünki peyğəmbərlik Allahın bildirməsi ilə, Allahın vəzifələndirilməsi ilə olan bir hadisədir. Və peyğəmbərlərin sayı bəllidir, onların gördüyü işlər və vəzifələri bəllidir və dəqiqdir. Və çox dəqiq bizdə məlumatlar var ki, bu məlumatı biz ilk növbədə Qurani Kərimdən öyrənirik. Ahzab surəsinin müvafiq ayəsində Allah Taala son peyğəmbərin kim olduğunu açıq bir şəkildə bizə bildirir, bütün bəşəriyyətə bildirir. Ayə: "Mə kənə Muhammədun əbə əhədin min ricalikum, vələkin Rasulullahi və xatəmən nəbiyyin" deyərək bizə son peyğəmbəri bildirir. Yəni, burada son peyğəmbər olaraq Məhəmməd peyğəmbər əleyhissalamın adı qeyd edilir və o peyğəmbərlərin sonuncusu və peyğəmbərlərin möhrü olaraq burada qeyd olunur və Allah Taala bu ayə ilə bütün bəşəriyyətə və bütün müsəlmanlara açıq bir şəkildə son peyğəmbərin Məhəmməd əleyhissalam olduğunu bildirir. Bu ayə və eyni zamanda peyğəmbərimizin hədisləri də açıq bir şəkildə ifadə edir ki, ondan sonra peyğəmbər yoxdur və gəlməyəcəkdir. Peyğəmbərimiz bunu "Lə nəbiyyə bə'd" deyərək "Məndən sonra nəbi, rəsul və peyğəmbər yoxdur və gəlməyəcəkdir" deyə ifadə etmişdir. Həm ayələr, həm hədislər İslam mədəniyyəti, İslam düşüncəsi açıq bir şəkildə bizə bildirir ki, peyğəmbərimizdən sonra ortaya çıxan, peyğəmbərlik iddiası ilə ortaya çıxan insanlar yalançıdırlar və bunlar yalanlanmışlar. Ümumiyyətlə, belə bir düşüncə və iddia ilə ortaya çıxmaq özü küfür adlandırılmışdır. Küfür olaraq dəyərləndirilmişdir və sadəcə bu peyğəmbərlər, yəni peyğəmbərlik iddiasında olan insanlar yalancı peyğəmbər olmaqla, adlandırılmaqla qalmamışlar. Eyni zamanda bunlara iman gətirən, bunlara inanan və bunlara istiqamətlənən düşüncə, zihniyyət küfür olaraq qiymətləndirilmişdir, dəyərləndirilmişdir və birmənalı şəkildə bu və buna bənzər hadisələrə insanların getməməsi, istiqamətlənməməsi İslam dini tərəfindən tövsiyə edilmişdir. Verilişimizin sonunda hər iki qonağımıza eyni bir sualla müraciət etmək istərdim. Cəmiyyətdə riyakarlıqla, ikiyüzlülüklə, ixlasın pozulması ilə bağlı hansı halları daha çox təhlükəli hesab edirsiniz və bu hallarla mübarizə aparmaq üçün hansı tədbirlərin daha səmərəli olduğunu düşünürsünüz? Buyurun. Nadir müəllim, əslində günümüzdə deyil, biz İslam tarixinə baxdığımızda və bugünə qədər tarixə baxdığımızda eyni şeyin haradaysə şahidi oluruq. Riyakarlıq yoluyla maddi olaraq bir çox insana kömək edib, onları Allahın deyil, özünün quluna çevirmək. Yəni, normalda insanlar insanlara kömək edər. Müəllimin də buyurduğu kimi, Hz. Peyğəmbər hədislərində var ki, sağ əlin verdiyini sol əlin bilməməsi burada təbii ki, biraz məcazi mənadır, amma yəni burada qeyd etmək, edilmək istənilən şey işin tamamilə səmimi, gizli, Allahla qul arasında olan bir şey olması verilən şəxsin daha sonra cəmiyyət içərisində kiçilməməsi və həmin verən şəxsin də cəmiyyətin gözündə ondan istifadə imkanının olmaması. Yəni, adam cəmiyyətin gözündə ona verirsə bir çox şeyi, artıq ondan istifadə imkanı da əldə edə bilər. Amma gizlicə, hətta alanın, verənin kim olduğunu bilməməsi şəklində də bəzən bu təzahür edər. Müqəddəslərimiz də belə edərdilər. Bəzən pərdənin dalında sədəqə verərdilər. Bəzən insanların öz ehtiyacının dilə gətirməsini istəməzdilər. Bir kağıza yazıb və yaxud torpağın üzərinə yazmasını istəyərlər ki, utanmasın. Qapısına qoyub gedərdilər. Yəni, qapısını açanda bir şeylər görərdi, amma kimin gəldiyini bilməzdi. Vəfatından sonra anlayardılar. Yəni, bu da son dərəcə səmimi. Qur'an-ı Kerimin bir ayəsini burada xatırlatmaq istəyirəm. İnsan surəsində Allah Taala möminlərin dilindən buyurur ki, deyir ki, biz sizi sadəcə və sadəcə Allah rızası üçün doyururduq, yedizdiririk və sizdən nə bir təşəkkür, nə bir qarşılıq gözləmirik. Yəni, burada sadəcə və sadəcə Allahın rızası var. Əhl-i Beyt haqqında nazil olmuş bir ayədir. Yəni, insan surəsi bu haqda və bu geniş bir
açıklama talep eden bir suredir. Ama burada samimiyet var. Hiçbir riya yoktur. Sadece ve sadece Allah rızası. Ve günümüze yani bu tezahür formaları menele gelir ki en tehlikeli varyantı işte bu bayağı dediğimiz gibi insanlara sağ elin verdiğini neyinki sol elin bütün ellerin bilmesi ve bu şekilde o insanlardan özünü ele gösterir. Çünkü niyet sağlam değil. Allah rızası için değil. Bir maksat güdür bu insan ve insanlara yardım ederek onları özü kimi düşünmeye, öz cemaatinden, öz grubundan, öz düşünce dünyasından birine çevirerek sabah ondan tehlikeli megamlarda istifade etmek. Ya sadece tehlikeli değil, en azından dünyevi bir şeye, megama çatmak için, dünyada bir yerlere yükselmek için onlardan istifade etmek veya dediğimiz gibi günümüz reallığında çok karşılaşırız. Bu cür yardımlar, bu cür insanlara kömekler, daha sonra insanların nelere götürülüp aparıldığının da şahidi oluruz. Bunlarla nece mübarize aparmak olur? Bu çok önemli bir sualdı. Aslında sadece bunlarla değil, birçok meseleyle mariflendirmek yoluyla mübarize aparmak lazımdı. İnsanlara evvelce Allah'ı tanıtmak lazımdı. Çünkü insan bilmeliydi ki onun ettiği her bir amelde, onun her bir düşüncesinde Allah Teala hakimdir. Yani Allah Teala onu bilir. Onun münafık olduğunu da, riyakar olduğunu da veya mümin muhlis olduğunu da Allah Teala bilir. O halde insanları aldatabilir. Menisiz aldatabilir, Allah'ı aldatabilmez. Her zaman benim sizin bu sual vardı fikirlerinize eşlik. Buyurun. Çok madağlı ve mühim, aktual sualdır. Bilavasitə cəmiyyətin bütün təbəqələrinə, hər cəhətinə aid olduğunu görə. Əslində, Aslan müəllimin qeyd etdiyi kimi, maarifləndirmənin burada böyük rolu var. Ancaq maarifləndirmə deyəndə, biz cəmiyyət tərəfindən, cəmiyyətin müəyyən qurumları tərəfindən, cəmiyyətin üzvləri arasında aparılan işi nəzərdə tuturuq. Bunun əhəmiyyəti olmaya da bilər, az ola da bilər. Çünki cəmiyyət müxtəlif təbəqələrdən, müxtəlif yaşlı insanlardan ibarətdir və insan hər yaşda hər sözü qəbul etmir artıq. Onun şəxsiyyəti formalaşıb. Burada söhbət uşaqlıq yaşından aparılan tərbiyədən gedə bilər. Çünki məhz uşaqlıq dövründə insanın mənəviyyatının bünövrəsi qoyulur. Və o bünövrə bütün elm sahələrinin, müvafiq elm sahələrinin göstərdiyi kimi, təsdiq etdiyi kimi çox möhkəm olur. O sarsılmaz. Məktəbdə, uşaqlıq yaşlarında onları bu sözlər deyilə bilər. Və beləliklə onların mənəviyyatının gözəl bir bünövrəsi qurula bilər. İbtidai siniflərdən hər bir sinifin özünə görə əxlaq dərsliyi olmalıdır. Uşaqlara əxlaq dərsi keçmək lazımdır. Əgər məhz uşaqlıq dövründən maarifləndirmə başlanarsa, o, mənə belə gəlir ki, cəmiyyətə böyük faydasını verə bilər. Maraqlı söhbətinizə görə mən sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Sağ olun. Verilişimizin sonunda ibrətli bir hadisəni sizlərə xatırlatmaq istərdim. Deyirlər ki, keçmiş zamanlarda bir abid yaşayırmış. Bu abid qərara gəlir ki, bir gün heç kəsin getmədiyi uzaq məscidlərin birinə gedib bütün gecəni orada namaz qılıb ibadət etsin. Yağış yağıb, ildırım çaxan payız gecələrinin birində abid hamıdan şəkildə uzaq məhəllədəki bir məscidə gedir, qapını açıb məscidə daxil olur, mehrabın qarşısında canamazını yerə sərib ibadətə başlayır. Bir müddət keçdikdən sonra qapının cırıltı ilə açıldığını eşidir. Üzü mehraba tərəfi olduğu üçün kimin gəldiyini görmür. Amma düşünür ki, yəqin içəri kimsə girib və ona nəzarət edir. Və əməllərini, ibadətlərini daha rəngarəng, səcdələrini və rükularını daha uzun şəkildə icra etməyə başlayır. Düşünür ki, yəqin səhər bu adam bütün şəhərə car çəkəcək ki, filan kəsi bu məsciddə hamıdan gizli şəkildə ibadət edən gördüm. Beləliklə, bu qayda ilə ibadətini səhərə kimi yerinə yetirir. Səhər canamazını yığışdırıb məsciddən çıxmaq istəyəndə görür ki, gecə yarı qapını açıb özünü məscidə salan bir pişik balasıymış. Və abid heyrətlə öz-özünə deyir. Deməli, mən Allaha xatir bütün gecəni ibadət etmək istədiyim halda bütün gecəni bir pişiyə xatir ibadət etmişəm. Bu hadisə haqqında düşünək. Allah amanında. Thank you.